Bəzən başqasının duyğularını incitməkdən qorxmuş ola bilərik. Yəni ətrafımızda bir çox insan var ki, hamı məndən razı qalsın, heç kəs məndən inciməsin. Xüsusən bu insanlar yox deməkdən çəkinirlər. Bəs baxdığımızda bunun arxasında nə ola bilər? Demək, mən başqasına bir şey dediyimdə, ya da hansısa bir formada davrandığımda, ya da onunla razılaşmadığımda, o yaxşı hiss etməsə, mən bununla necə baş edəcəm? Tutalım incisə, tutaq ki, əsəbi hiss etsə, mənə qayıdıb nəsə desə və ya çıxıb getsə, məni rədd etsə, ya da məni atsa, mən nə edəcəm, bu işlə necə baş edəcəm? Demək, burada mən başqasının duyğularını incitməkdən daha çox öz duyğularımın zərər görməməsini istəyirəm. Yəni öz duyğularımın zərər görməsindən qorxuram. Demək, bu qorxu əslində özümdə olanlardan qorxmaq deməkdir. Əgər mən bunu anlasam, başqalarıyla bağlı onları incitməkdən bu qədər qorxmaya bilərəm. Çox normaldır ki, biz nəsə etdiyimizdə ya da necəsə davrandığımızda ya da birisinə sərhədlərimizi qoyduğumuzda, məsələn, yox dediyimizdə, o razı qalmaya bilər. Ya da bu dediyimiz onda yaxşı duyğular yaratmaya bilər. Bu çox normaldır. Yox, əgər bilməyərək duyğularını zədələmişəmsə, buna görə də bir problem yoxdur. Mən gedib ondan üzr istəyə bilərəm. Nəticə etibarilə mənim hiss etdiklərim isə birisi hansısa bir vəziyyətə düşdüyündə mənim hiss etdiyim nədirsə, onlar da çox normaldır. Yəni mən də hansısa mənfi duyğuları yaşamış ola bilərəm. Bu da çox normaldır. Bunları anladığımızda daha yaxşı və daha doğru davrana bilərik ki, həm özümüzü yaxşı hiss edə bilərik, həm sərhədlərimizi qoya bilərik, həm də başqa insanlara daha yaxşı münasibətlər qura bilərik.